Ümummilli lider Heydər Əliyevin anadan olmasının 101 illiyi münasibəti ilə Xətai rayon Heydər Əliyev parkında xalq konserti baş tutdu. Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin və Heydər Əliyev adına Hərbi İnstitutunun birgə təşkilatçılığı ilə gerçəkləşən tədbirdə rəsmilər, hüquq mühafizə orqanlarının rəhbərləri, Milli Müdafiə Universitetinin kursantları, hərbiçilər, qazilər, şəhid ailələri, ictimaiyyət nümayəndələri və jurnalistlər iştirak etdi. Gecə boyunca ən sevilən mahnılarını səsləndirən Könül Kərimovanın ifaları gələn hər kəsin ruhunu və zövqünü oxşamağı bacardı. Əməkdar artist təəssüratlarını bizimlə bölüşdü. Sevənlərin qarşısında olmaqdan əlavə, yəni bugün fərqli, başqa konsertlərdən fərqli bir konsertdir və çox məsuliyyətli bir konsertdir. Yəni bugünkü gündə yalnız bir cümləni, bir söz bilirik ki, bugün ümumlidir Heydər Əliyev, ulu öndərimizin 101 il dönümüdür və 101 yaşı tamam olur. Yəni, bizim üçün ən dəyərli, ən bildiyimiz cümlə də budur. Yəni, heç zaman xatirimizdən silinməyən varlıq. Konsert proqramı böyük maraqla qarşılandı.